Müəllim, mən 100% bilirdim ki, onlar biz tərəfdə sayısıyla yaxşıyam, 100%. Mən o əməliyyat o formu hazırlamışdım. Qaçmaq, bir axt dediyim ki, qaçmaq asaddır. Qaçıb keçmək lazımdır. Qaçıb keçə bilməyəcəksənsə, hara qaçırsan? Arxada qalanlar da zulüm çəkir, ondan sonra özün də minə düşüb görürsən, ya tutub düvədi öndürürlər. Ancaq fikrimiz oradan qaçmaq idi. Yəni, o qaçmaq əməliyyatından sonra bizi 3 gün o qədər döydülərsə, ən çox da orada olan uşaqların hamısını yaxşı bilirim. Mən starşıydım o uşaqlar içərisində. Starşı da hamam bilir ki, qanunu erməniyə işləməlidir. Mən onu eləməmişəm, orada olanlar hamısını onu təsdiq edir. Erməni də mənə deyir ki, bunlar qaçacaqdırsa, sən özün bilirdin bunu, niyə bəhs demədin qabaqçadan? Mən də deyirəm, onlar qaçacaqdırsa, mən day nə otururdum burada, elə deyərdim qaçacaqlar da, kiminsə yerinə mən 2 qat, 3 qat işgəncə alır, mən lazımdır bu. Biz yanından axı çıxmalıyam da parazeyni elə. Məllim, limonat butulkaları ilə uşaqların başında elə bil ki, qoşunaqara çarardılar da. Təsəvvür elə, limonat butulkasının 3 dənəsi birdən sınır kiminsə təpəsində. Anna qan, təsəvvür bir dənə yox, bütün birdən götürüb fırıb sındırır. Mənim başımda mən starş olduğuma yerə. O çaxır butulkası, o sınmır. Limonat butulkası tez sınır, o çaxır butulkası sınmır. O ilə nə qədər bəh vururlar, özündən yeyirsən, bir 20 dəqiqə, yarım çax sonra ayılırsan, ancaq mənim başıma çırpınan çaxır butulkası olub. 5 nəfər qaçıb, mən starş idim, deyirsən bilirdin, niyə demədin bizə? Bunlar sıravi idi, sən starşsən, bunlara cavab deyirsən sən, niyə demədin qabaq? Orada onlar elə belə ki, təyin edir, filan ki, sən starşdan, məsələn, ikinci kəlim ola bilməz. İndi orada olan starşları da, orada əsirlikdə olan uşaqlar hamısı bilirsin, nə haqqalardan çıxıb. Mən o 3 gün açsız, o əziyyətlərə düzdüm. Amma mən hissəsəydim, o 5 nəfər ki, qaçıb gəlmişdi, heç kim tərifləməsin özün, söz yesinə çatır. Mən belə elədim, mən elə elədim. O əməliyyatı mən hazırlamışdım. 3 aya. Orcalı bir, nə bilim, pəhlivanı idi də. Bir adam ki, qubiki götürür. Məllim, qubiki götürürdü, bir əriyinin səl batırdı. İndi siz fikirləşin ki, bu necə insan olub. Hə, qismət, qurban olum Allah, nəsə, qismət oradan inir. O kisənə düşüb miniyə, orada şəhid olub. Onda öz posta duran əsiyyərlərimiz gedib, həmən keçirdib özümüz tərəfə. Hə, baxıram bütün verilişlərə, Allah sizləri salamat eləsin, işinizi uğur eləsin, belə işləri siz işıqlandırırsınız. Buna görə çox sağ ol deyirəm, əsirlikdə olan bütün uşaqlar adına. Bütün uşaqlar adına. Bax, Ələddindir, Rasimdir, Namikdir, Natikdir, Abuzərdir, Rəhmətdir, Nurəddin, yardımlı balası, Allah rəhmət eləsin. Gələndən sonra dünyası dəyişib biz tərəfdə. Əli müəllim vardı. Tezə tapmışam uşaqlarla, nə dalaşını. Qeyri, bax, bu verilişlər başlayandan sonra
Namiqlə danışmırsa görüntüdə nəzər, namiq, mən, fədai. Hələ 1-2-3 dəfə danışığımız olub. Allah, onlarla eləncə israra görüntülü danışdım. Elə bildim ki, həmən günləri təzdən keçdim, daha varaqladım. Həm yorğunluğum çıxdı, həm də görməmişəm, heç birinə rastlaşmamışam, heç birinə. O 5 nəfər qaçandan sonra, yəni o 3 gün bizi dövdülər, sonra çıxartdılar, gəlir bizi işlətməyə. İnanın ki, öldür batırlar da uşaqları, az insan nə işlətsin. Soba-soba elə 9-da başlayırlar işləməyə, hava qaralınca. Firma tikincisi, Müslümanı da 2 dənə quşçuluq, 1 dənə maldarlıq firma tikincisi. Mən özüm də pis travmalara qalmışam, başımda çapıqlar, turqaların yeri. Özüm də starşıyam. Gənə də bu ikinci dəfə starşı olmağım, öz uşaqlarımızın təkidi ilə mən starşı qoydular ki, bizə qalırsa elə köynə starşı olsun yerində. O soğuş günləri bizə, keçmişdə bəlkə mağazin binası olub, nə olub, 10 metrə var idi onun içərisinin uzunluğu. Elə 40 nəfər də olsa orada qalırdıq, 10 nəfər də olsa yenə o binada qalırdı, yerdi. Bir Allah üzümüzə orada ağıldı ki, mark vardı, qırmızı xaç. Çox alça üzr istəyirəm, o şərəfsiz insan idi o insan. O 5 nəfər qaçandan sonra Allah üzümüzə gömdü, qırmızı xaç dəyişdi, Jampiri idi, mən bilər, oğlan gəldi Pir adında. O girdi bizim qanımızın arasına, işləmək zərər yoxdur, işləyək, işgəncələrimizin arasına o gəldi, girdi. 2-3 gündən bir, elə biz Xan kəndindən o gəlirdi Müslümaniyyə, bizi ziyarət, həm siqaret verirdi, həm də baxırdı. Özü də rus dili bilirdi, tərcüməsi gətirmirdi. Mən elə uşaqların çoxun yerini tərcümə mən edirdim. Bir bu qaçışdan sonra müəllim, bu, bizim o nəzər qızlar aşkəndindən olan, onun qoluyun burasında aypara vardı. O isingidə mənə sıvırmadı olub deyirdi. Aypara vardı burada. Biz yay vaxtı da maykə ilə istəyirsən. Erməni gördü ki, burada aypara var. Yerivandan gəlmişdi. İs sürürdü. O avtomatın gülləsini çıxardıb, Onun içində barıt qalmışdı az çox. Kağızı vurdu patronun içərisinə, o cüydən atdı o ayıldızın üstündən. İnanın ki, bir 3 santı o kağız girdi ət içində, yardı girdi ora. Onun çığırtısı ara gedirdi. Mən də heç nə deyə bilmirəm, nə əlimdən gəlir. Özləri nazor, özləri də ki, yiyib içir, nəşindən çəkir, kiflənirlər. Amma mən onun qisasın, o nəzərin qisasın aldım. Mən uşaqlar içində dedim ki, bunun qisası mən almasam, gələk Azərbaycanlı adı olmasa mənim üstümdə. Mən həmən o traktirisi öz uşaqlarına döyülürdüm, pis günə saldırdım o. Bir ay qospitalına yatdı o traktirisi. Elə bir vəziyyət yaratdım, o döyülürdüm. Amma ikinci dəfə ki, o uşaqlar qaçandan sonra bir əməliyyatda hazırladım ki, 24 dəfərdir, 4-ü qocadır, 20-si cavan. Bir dənə kamaz var, bunu uğurluyum. 2 dənə zor gətirmək fikrim var elə, diri. 24 dəfərin 4-ü qoca, 20-si cavan. Onu da öz uşaqlarımızdan mən getdi, satdı erməniyə. Dedi, Filipidi qaçır, hamımız aparır. Ondan sonra mən o qədər döydülər. 3-4 gün nura bilmədim, elə yatdı, qalınıb polisinə. Sonra mənə gətirdilər İsfahanı içirdi, uşaq polisiyasına. Orada 2 ay qaldım, orada dəyişdim. O dəyişildim orada. Bir məqamında sizə dedim, o rəbi var Qızdağaz kəndindən. Orada özüm-özümü bağışlaya bilmədim. Deməli, deyir, belə tut odun içində putulqanı. Putulqanı tut. 30 metrədən atır putulqanı, sındırır da güya nişanlıq kimi. O rəbin başına qoydular putulqanı. Onun başında putulqanı atdı, güllə 5.45 idi. Putulqanı sındırdı güllə, batdı başına. Qayət
deşib başı, girdi içəri, sonra qayıdıb çıxdı. Başından güllə çıxdı. Bizim, nə tərdim, jivoy meşin kimi istifadə edirlərdi. Silah üçün? Silah üçün, məsələn, yiyirlərdi, içirlərdi. Əllərində tutulqan, deyilərdi, tutulqan saxlı əlində ataq. Mən özüm şəxsin saxlamışam tutulqanı. Uşaqlar da ona şahiddir, nəzər ona şahiddir, Firudun şahiddir. Məsələn, mən təmsilində olaraq bütün uşaqlar da orada olan hamısı. 10-15 dən gül atırdı, çətin vururlardı, elə bir vəziyyətdə. Bu mənə də deyə bilərdi. Nə fikirləşir, o anda nə hissə keçirdir? Heç nə, ancaq dedim ki, bunun biri mənə dəyəsi idi, canım qarardı. Ölmək istəyir. Bunu da mən o qırmızı xaçə rus dilində bildiyimə görə, elə uşaqların çoxu yerdə mən tərcümə edirdim. Dedim, bu bədəbaxtı öyrək, mənim başını güllə deyişib, papağı boynar, elmənlər mənim başını güllə burada işini yoxdur. Güllə keçib ev mənim başından. Bir də orada özüm-özümü bağışlaya bilmirdim ki, o avtomat mənim əlimdə olaydı. Onları, heç mən yaşamaq istəmirdim. Onları orada arı pətəyinə döndərərdim edilir. İmkanım bir şeydi əlimə. Çəb, belə vəhşili olar bu boyda. Sən putulkan qoy onun təpəsinə ki, burada sınaqdan keçirdir. Hələ də bax, o yaddaşın adam niyə itilib çoxu? Birincisi, əsirlikdən gələn insanlar ne normal idi? Onlar üçün normal insan yoxdur. Yaddaşın itirmək, nə bilmək, fiziki işi itirmək. Çox da o qədər işkəncə görmüş insanlardan nə gözləmək olar? Mən bir yaxud müəyyən uşaqların adını çəkdim. Adını çəkə bilmədiklərim də mənə bağışlasın. Yəni, onları mən özümə qardaş bilmişəm orada. Mən istəş olub, onlarla qardaş münasibəti yaratmışam. İndi kiminsə adını çəkərəm. Məsəl, Qubadan İlqarab doğulan vardı, indi yadıma düşdü. Qalmır, 30 il üçündən keçib yadlar itir. Hə. Çox, valla, danışmaqla qutaran döl. Orada bilirsən mənim, o cəmatla bir yerdə işləyirdik, təmiz mənə də. Məsəl, birin qardaş ölüb, birin xanası oğlu ölüb. Yəni, o bizim üstümüzə nazor qoydular, 7 nəfər, 6 nəfər, 8 nəfər. Onlar olmasa, sükun töndürərlər cəmatı. O yana çox yanaqlığında belə. O nazorlar cavab deyir axı bizə. Uşaqlar bizə yaxın gəlmirdi. O çox bunu iliyiblər. Məsəl, mənə də elə variant az olub. Şuşa törməsində təsəvvür edin ki, o uşaqları aparıb, o işkəncədən sonra elə bir ekskursiya aparıb göstəriblər. Şu türməsində mən az müddət olmuşam, 10 gün ya o... Yana biri danışır uşaqlar mənə ki, hə, çox işkəncədən Şuşa türməsində dəhşət dərəcədə olub. Və belə ki, bar türkdür, nə bilim, qorxunmandan, və şeyim ancaqdan. Biri təbliğ edilərmiş uşaqları. Hə, ən çox Şuşa türməsində olub bu epizod, sonra İvisdə olub. İliyişdə olub. Cəmaatla bir yerdə işləyəndə qarış-quruş işləyirdik. Bəttən nifrət olacaq, bu boyda ölümün qabağında içir bu tərəfdən, içir o tərəfdən. Əlbəttə bu nifrət olmaya bilməz, olmaya bilməz. Amma o nazorlar ki, vardır ki, bizim üstümüzdən durab törmə nazorları, onlar silahla, avtomatla dururdu. Onlar olmasaydı, sikot dəqiqən ölümə bərabərdir. Ölümə bərabərdir. Bax, beləncəyinə, orada olsun da... Heç kim özünü soğurtalaya bilməzsə, mən buradan dəyişilib gedəcəm. Ya da heç də... Heç bilmiyəm mən. Ancaq qaçmaq, mənim beynimdə fırladığım qaçmaq əməliyyat olub ki, haradan nağayırım, qaçım. Fikrimdə vardır ki, qaldığımız o Müslümanı kəndində 12-13 kişi yaşayırdı.
Birin qırmızı xəsə dediyim ki, peyirə. Mən iki dəfə cəhd eləmişəm, alınmayıb. Üçüncü cəhdim o kamaza uğrayacaq. Bu kətdə 12 dənə kişi var. Bunu illiyin qıracam çiftə. Sonra kamazdan qasacam. Qorxma, mən yiyə durmayacaq. Kisə bilməsəm, özümü öndürəcəm. 100% arxan ol. Nəlim, uğur-uğur deydim bu qırmızı xəs gördüm. Mən bu yüngül bir şillə vardım burada. Gördüm ki, gözümdən yaşaxır. Hə, nə olub? Dedi ki, mən sən 99% yerdə istəyirsin. Nə danışdı o bilirsə? Mən istəyirəm sən gördüyün kimi deyir, azad edəyəm, dəyişən yerəsən. Sən 99% riskə yersən. Dedim, istəmirəm daha yaşamaqda. Belə yaşamaqda zövcəm bundan yaxşıdır. Ya, bəli. Amma onu iz qoymaq istəyirdim ki, bu kəndə belə bir iz qoyacam ki, qırdı türk getdi. 12 dənə kişi qırmalıyam bu kəndə. Bir orada cəhdim boşa çıxdı. Bir də Ərdivan baxsa yaxşı bilər. Şuşa türməsində 10 gün müddətində bir dənə əməliyyat hazırladım orada. Orada fikrim var idi, Şuşa türməsini götürəm. Götürəm, Sivyazda başı çıxan uşaqlar vardı. Cilək Bakı ilə Sivyaza. Bizim izniyə durumda, nə var ya, dağdaq tökək bu. Qıraqda mənəm ağzımdır. Elə bil ki, bax, bir gün sabah belə bir əməliyyat edəcəyik, Ərdivanı apardılar Müsmaniyə, o məndən qabaq gedim bura. Ərdivan da oradan qaçıb, Ərdivan tanıyırdı oranları. Ərdivan Müsmaniyədən qaçdı. Nə bilir, mən onu Şuşa türməsində tanımışdım iki gün idi. Siftə bilməm hardan olub. Ərdivan oradan qaçdı. O qaçandan sonra bir həftə sonra bizi gətirdilər ora. Yəni, biri qaçıb, gör ki, vəziyyət nə qədər gərdin nəsində. Bir həftən eləməcək. O həlbəttə ki, padubat olurlar da türk qaçdı, getdi keçdi var. Abmin olan günü gəlib deyirdilər ki, Firudi, İman, Əli, Vəli kimsə də hazırlaşdı, sabah dəyişilədik. Balınsiyə şəraitində də. Biz dəyişilən günü heç kimə heç nə demədilər. Sabah kim dəyişilədik? Sabahın bilirik, abmin var. Amma kim dəyişiləcək, bunu bilmirik. İnan ki, o balınsiyədə Ağləm qarışıb biri-birinə də. O, haradasa bir 25-30 uşaq vardı Balınsiyədə. Bir yoxundan hamı bilirdi, üzüm qırxırdı, edirdi. Ay, indi heç kim bilmir, sabah kim, nəsələ kim. Göndülür, yazılar, pozulur. Bir də səhəri günü onların Milli Məclisindən gəldi, KQB, qırmızı xaç. Gəldi, sədrədən, firudun, mən sədrədən bir palatada yatırdım. Sədrədən, firudun, Qaraxan, Neymət, sonra Şükür, Sumqayt əslən elə bir Cəmrəldən Sumqayt Şükür, 5 nəfər hazır olsun, yarım saatdan sonra dəyişirlərsin. Elə bil ki, ikinci dəfə həyata gəldim. O günü heç vaxt yadımdan çıxarda bilmərəm. O günü bir mən yox. O gətirdilər bizi qırmızı xaçın həyətində. Yəni, paltarımızı dəyişdilər. Qırmızı xaçın metrisinəsi bir fransız qızı avtarı qarşıdı bizə. İnanın ki, orada, bax, nə bilim, para fındıq boyda heç kimin boğazından geçmədi ki, ya bir tort isin, kökə isin, fransız qızı avtarı. Metrisinə deyirti, mən bunu sizə açmışam da, bu sporu niyə yemirsiniz? Orada Qədər sevincin içində çörək yemək olar, olmaz. Ancaq keçmək, bəli keçmək, az qalmaqdan zərər yoxdur. Bir yarım saatdən sonra bizi gətirdilər Ağdamın Şorbulaq. Ağdamın Qərvət kəndinə gətirdilər. Qərvətdə baş qərvət. Orada pavilyon olub yolun qırağında, neytranlı zonada. Orada Bizimkilər də gəlib orada deyənir, olarınkilər. Orada görüşdülər, söhbət deyilədilər, nə edilər. Hə, onlar arxaya qayıtdı bizə, özümüz tərəfə. Həyata yenidən doğulduğum gün. Əsirlikdən dərsdirilən günü. Gəldik ölkəyə, hə. Oradan bizə Bərdəyə gətirdilər. Bərdədən də
tədris saniyə qovusam. Orada həkim yoxlanışına keçdik. Müəyyən jurnal istəyənlərlə onlara intervular verdik. Elə 21 bir aya yaxında, bir aydan sonra bizi evə buraxıldı, oradan evə. Yəni, bu da ikinci həyata başladıq. Nəyə yoxdur? Babanın da çapıqlar başında butulqaların çapığı. Bazardan yerə qədər daha istəmirəm bu qaysaqlarda mərunat mürəq olsun. Bax, siz çəkiliş aparırsınız, böyük hörmətim var, sizə Allah sizləri sağ eləsin, iş üzə müvəffəqiyyətlər arzu edəmsə, bu çəkilişdir. Amma yerə xatırlamaq istəmirəm bu günləri. O qara günləri bir istəməyə istəmirəm. Mən televizorda görüblər dəfələrlə o Şorbulaq kəndində çəkiliş olub. O, aynı seyfirə verdi birinci dəfə onu. Azad olub Cəmirli kəndində, deyirəm 10 gün qumar, o 9 gün mühasirədə qalmışam. Cəmirlidə, Lif kəndində, İlyaslarda, 9 günə sonra gəlib çıxıb. Bu azad olub onlar, hə. Söyüdü bizə də. Hamısını, ömür boyunu da bilmərəm, ömür boyu. Tunili qədər mənim orada hər yerin bu ucu qanını kənd. Bizim bəlamız orada oldu ki, Allah rəhmət eləsin o komandir batalyonu. Al şoförüz, onu içərdim. Bax, qara dönümüzə orada başladı. Firuz qanını kənddən idi, mən bilən. Kəlbəzərin qanını kənddən idi, komandir batalyonu. Çox gözəl insan olub, çox gözəl. Onun itirəndən sonra bizim qara günlərimiz başladı. İnşallah şəhidlərimizə gəlin, yəni rəhmət eləsin, qazilərin canın sağ eləsin. Yatsın, yataqda olanların Allah yatsın, yüngül eləsin. Yəni o günləri biz keçmişik. Yəni mənim kim eşidəcəksə, görəcəksə, alın tapıb xatırlaya bilmədiklərim bağışlasın. O uşaqlar hamısı mənim qardaşlarımdır. Thank you.